Azərbaycan Avropa Şurasına üzv qəbul edilərkən qurum qarşısında bir sıra öhdəliklər götürüb və onları icra edib. Təşkilatın nizamnaməsində heç bir imperativ, yəni məcbur edici bəndə rast gəlinmir. Yəni şura ona üzv olan 46 ölkənin üzərinə öhdəlik qoymayıb ki, onlar ölkələrində keçirilən seçkilərə müşahidəçi qismində mütləq aşpadan nümayəndə heyəti dəvət etməlidirlər. Çünki bu hər bir ölkənin öz müstəqil seçimidir. Amma Avropa Şurası Parlament Asambleyası Azərbaycana məhz bunu irad tutur. Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri Çingiz Gənizadə hesab edir ki, təşkilatın Azərbaycana iradı əsassız bəhanədir və aşpanın ölkəmizə qarşı növbəti qərəzidir. Elə bizim parlament nümayəndə heyətinin üzvlərinin mandatının təsdiq edilməməsinin bu növrəsi 23 oktyabr 2023-cü ildə qoyulmuşdu. Bizim antiterror tədbirlərindən sonra Aşba Dağlıq Qarabağda Humanitar Vəziyyət adlı bir qətnamə qəbul etdi və qətnamənin səhv etmirəmsə 23-cü maddəsində artıq bizi hədələyirdilər ki, 24-cü ilin yanvarında mandatınız qəbul edilməyəcək. Amma 23 oktyabrda prezident seçkiləri ilə bağlı heç bir məlumat yox idi. Yəni, bu bir bəhanədir və bir daha qeyd edirəm ki, bizim üzərimizə götürdüyüm öhdəliklərin heç birində mütləq Aşba nümayəndə heyətinin seçkiləri müşahidə edəcək adlı bir bənd yoxdur və biz də hər hansı bir qanun pozuntusuna yol verməmişik. Digər tərəfdən Avropa Şurası yaradılarkən demokratik normaları, insan hüquq və azadlıqlarını, söz mətbuat azadlığını qorumaq kimi bir öhdəliyi üzərinə götürüb. Hazırda qurumun əsas üzvü olan Fransanın adını çəkmək kifayətdir ki, onun bu prinsiplərə necə əməl etdiyini, qəbul etdiyi qərarların nə dərəcədə ədalətli olduğunu görə bilək. Aşpanın mənzil qərargahının Fransada yerləşməsi də digər bir təzaddır. Çox təəssüflər olsun ki, Aşbanın rezidensiyası, evi, binası Fransanın ərazisində yerləşir. O da bir mübahisəli şəhər olan Strasburqda yerləşir. Almanya ilə Fransa arasında bu şəhərlə bağlı mübahisə olarkən, belə deyək, barış və sülhü təmin etmək üçün bu şura burada yaradılır. Macron hakimiyyətində əgər nəzər salsaq, o hakimiyyətə gəldikdən sonra Fransanın özünün həm ölkə daxilində insanların, belə deyək, həyat şəraiti, rifahı, iqtisadi və sosial sahələrlə bağlı çoxlu problem yaradan bir lider olaraq yadda qalacaq, həm də təbii ki, onun xarici siyasəti də Fransaya baş tutalığı gətirmir. Hazırda koloniyanı özündə saxlayan bir dövlətdir. Yəni, müstəmləkəni özündə saxlayan bir dövlət belə bir demokratik təşkilatın üzvü necə ola bilər? Amma bugün biz baxırıq ki, o nəinki bu təşkilatın üzvü olmaqla bərabər, həm də təşkilatın özünün siyasətini formalaşdırmağa çalışan, müəyyən qrupları orada formalaşdırmaqla ələ alan və hətta Azərbaycan əleyhinə tutaq ki, bunu deyək ki, Azərbaycan fomiyanın bugün orada reallaşmasının əsas səbəbkəri ilə Fransa və Macron siyasətidir. Ayrı-ayrı ölkələrdən deputatları əl almaqla öz seçkin siyasətini həyata yer etməyə çalışırlar. Elə bu Şvabenin də hazırladığı layihənin biz belə görürük ki, elə mətni və onun mürəkkəbi məhz Fransada hazırlanıb və onun dili ilə Avropa Şurasına çıxarılıb. Fransa kimi müstəmləkəçi bir dövlətin Aşba və digər demokratik təsisatların üzvü və bəzən də aparıcı üzvü olması belə ədalətsiz qərarların qəbuluna zəmin yaradır. 306 deputatın mövcud olduğu bir parlament asambleyasında 90 nəfərin iştirak edərək 76 səs çoxluğu ilə Azərbaycana qarşı sənədin qəbulu da bu ədalətsizliyin qərəzin bariz nümunəsidir.